Bugün vəziyyəti ağırlaşdıran həm də Kəlbəcərli girovların Dilqəm Əskərovun və Şahbaz Quliyevin qaytarılmamasıdır. Bu məsələyə əsir və itkin düşmüş girov götürülmüş şəxslərlə əlaqədar Dövlət Komissiyasının işçi qrupunun rəhbəri Firudin Sadıqov aydınlıq gətirib. Əsir və itkin düşmüş girov götürülmüş şəxslərlə əlaqədar Dövlət Komissiyasının işçi qrupunun rəhbəri Firudin Sadıqov Azərbaycanlı girovlar Dilqəm Əskərov və Şahbaz Quliyevin azad olunması ilə bağlı hesabat verdi. Firudin Sadıqov Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi dünya həqiqətləri bilməlidir mövzusunda keçirilən konfransa deyib ki, bu istiqamətdə bütün gücümüzü səfərbər etmişik. Onların qaytarılması üçün beynəlxalq təşkilatlarla danışıqlar davam edir. Ermənistan hər dəfə olduğu kimi bu gündə girovlarla bağlı beynəlxalq hüququn prinsip və normalarını kobud surətdə pozur, bununla məsələni qəlizləşdirməyə girovların qaytarılmasını yubatmağa çalışır. Bugünə qədər Azərbaycan tərəfdən 4000-dən artıq vətəndaş itkin düşüb. Beynəlxalq təşkilatların iştirakı ilə 1400-dən artıq Azərbaycan vətəndaşı Azərbaycana qaytarılmağa müvəffəq olmuşuq. Ölkə rəhbərliyi bu işə çox ciddi yanaşır və bizim qarşımızda son nəfər Azərbaycanlının hətta qalıqlarının da tapılmasına qədər son nəfər Azərbaycanlının axtarılmasının tapılması bizim qarşımızda məqsəd kimi qoyulur. Dağlıq Qarabağda girov saxlanılan Dilqəm Əskərov və Şahbaz Quliyevlə bağlı vəziyyətin ermənilərin əleyhinə olduğunu deyən işçi qrupunun rəhbəri Ermənistanın girovları diversant adlandırmaqlarını növbəti məntiqsiz cəfəngiyat adlandırıb. Bir adam analiz eləmir ki, axı bunlar nə etmişdilər? Əgər onlar ermənilərin dediyi kimi diversant olsaydılar, hansısa hərbi hissənin şəklini çəkərdilər, nəsə dəlil olardı. Cəsus vətənini satan adama deyirlər, onlara cəsus demək düzgün deyil. Ermənilərə məxsus helikopterin vurulması barədə danışan işçi qrupunun rəhbəri deyib ki, həmin helikopter Azərbaycanın hava sərhədlərini pozduğu üçün vurulub. Meyitlər orada qalıb və heç bir tərəfdən götürmək mümkün olmayıb. Ermənilər Anjı Kasperşka yalvarırlar, lakin onun elə bir səlahiyyəti yoxdur. Firudin Sadıqov meyitlərin qaytarılması məsələsinin yalnız Azərbaycanın iradəsindən asılı olduğunu deyib.